Dünyanın ən dərin çökəkliyinin adını çoxumuz məktəb illərindən, coğrafiya dərslərindən bilirik. Marian çökəkliyi, Sakit Okeanın qərbində, daha dəqiq desək, Filippin dənizində yerləşən okeanik bir çuxurdu. Dünyaya məlum olan çökəkliklərdən ən dərinidir. 19-cu əsrdə kəşf edilən bu ərazini hər cür üsulla ölçməyə çalışsalar da, dəqiq nəticə əldə olunmurdu, çünki dibinə gedib çıxa bilmirdilər. Yalnız 20-ci əsrdə suyun altına məhz səs dalğaları göndərdikdən sonra məlum oldu ki, bura düşünüləndən qat-qat dərin bir yerdir. Əldə olunan nəticə fantastik idi. 10.994 metr. İlk dəfə 1872-ci ildə tapılan çuxura ilk insan səfəri 88 il sonra reallaşıb. Bunun üçün sualtı təzyiqə davam gətirə biləcək nəhəng batiskaf hazırlanıb. Amerika Birləşmiş Ştatları Hərbi Dəniz Qüvvələrinin leytenantı Don Walsh və tədqiqatçı Jacques Picard bu tarixi səfəri gerçəkləşdirib. Növbəti səfər düz yarım əsr sonraya təsadüf edib və dünyanın ən dərin çökəkliyinə inən şəxs kim olsa yaxşıdır. Məşhur film rejissoru James Cameron, Titanic, Avatar kimi populyar filmləri çəkmiş James bu dəfə möhtəşəm sənət əsərini dəniz səviyyəsindən 11 kilometr dərinlikdə lentə almaq üçün tək başına ora yollanmağa qərar vermişdi. O həm müşahidələr aparmış, həm sualtı nümunələr götürmüş, həm də bütün səfərini an-ba-an çəkərək Marian dərinliyində təxminən 2 saat vaxt keçirmişdi. Çuxura ən son səfər isə 2019-cu ildə reallaşıb. Amerikalı tədqiqatçı Viktor Veskova ən son texnoloji batiskafla Marianı görüb qayıdıb. ...59 ildə sadəcə 4 nəfərin gedə bildiyi dünyanın bu ən dərin nöqtəsində nə var, nəyə rast gəlinib? Nə ilk səfər edənlər, nə də James Cameron oradan bir şey gətirə bilib. Sonuncu səyahətçi Viktor Veskova isə bilirsiniz ən dərin nöqtədən nə tapıb? Plastik tullantı və konfet kağızı. Bax belə, insan övladı hətta planetin ən dərin nöqtəsini belə çirkləndirməyi bacarıb. Başqa sözlə desək, təbiətin çirkləndirilməsi sözün həqiqi mənasında dünyanın ən dərin problemi olaraq qalır.